Şirvan şəhərini iki yerə bölən dəmir yol. Gün ərzində bu yolla yüzlərlə qatar hərəkət edir. Amma hər il bu yolda qatarın altına ən azı 2 nəfər düşür. Şlanqa olmayan bəzi yollarda qatar avtomobilləri vurur. Şəhərin bir tərəfdən digər tərəfinə keçmək üçün yalnız bir avtomobil keçidi mövcuddur. Bu da həmin ərazidə daim avtomobil tıxaclarına şərait yaradır. Bu dəmir yolunun hal-hazırda heç bir əhəmiyyəti yoxdur. Bu dəmir yolunu götürməklə Şirvan şəhərinə yeni bir əhəmiyyət gətirmək olur. Şəhər daha da gözəlləşmiş olar. Şəhərin 3 istiqamətdən hərəkət açılar. Güclü yağışlar zamanı da dəmir yolu maneə törədir. Bu dəmir yolu çoxdan çəkildiyi üçün şəhərdən kənar ərazidə çəkilmişdi. İndi şəhərimiz böyümüşdür və indi dəmir yolu şəhəri iki hissəyə bölür. Çoxu bu dəmir yolunu təhlükə mənbəyi hesab edir. Lakin yol hərəkəti qaydalarına riayət olunsa, heç kim xəsarət almaz. Bu yolun strateji əhəmiyyətindən çox Şirvan şəhərinin strateji əhəmiyyəti vardır.